Salam aleyküm, sabahınız xeyir. Bax, belə bir dənə satdıq inək var. Dördüncü qarnadır. Bax, belə də suyunu mayalanma bir anqus balası var. Balası superdir. Ünvan Ağdam rayonunun Qaradağlı kəndi. Nömrəmiz də səhifədə var. Bax. Quru otla 5 litr süd verir. Tərtəmiz. Amma yem versən 6-7 litr süd verir. Bax. Qəşəng, belə yelini zadıdakı normal, heç bir problemi yoxdur. Yenə deyirəm. Nömrə səhifədə var. Dördüncü qarına inəkdir. Bax, balası belə anqusdur. 1 ay 20 günlükdür. Bir 5-6 gün bundan qabaq buğaya gəlirdi, sürdürmədik. Ki 40 günü tamam deyil. Ha. Buyurun baxın. Nömrəmiz də səhifədə var. O belə təmiz inəkdir. Buna yelinə başlan bax, sağlıqdır. Balası superdir. Elə balası 1000 manatdan yuxarı gedər.